Salam, hər vaxtınız xeyir olsun. Kanal 13-ün efirində xəbərlərə baxırsınız. Ölkədə və dünyada baş verən ən son olaylardan anında xəbər tutmaq istəyirsinizsə, kanalımıza abunə olmağı və videoların daha çox insana çatması üçün bəyənib paylaşmağı unutmayın. Dələduzluqla bağlı barəsində aparılan araşdırmaya görə özünü ölmüş kimi təqdim edən MTK direktoru Rafət Qəniyev məhkəmə qarşısına çıxarılıb. Yasamal rayon məhkəməsində istintaq orqanının onunla bağlı verdiyi təqdimata baxılıb. Məhkəmə təqdimatla bağlı qərar qəbul edib. Rafət Qəniyev Cinayət Məcəlləsinin 178.3.2 dələduzluq küllü miqdarda ziyan vurmaqla törədildikdə maddəsi ilə cinayət törətməkdə şübhəli bilinərək barəsində 1 ay 22 gün müddətinə həbs qəti imkan tədbiri seçilib. Xatırladaq ki, 25 noyabr 2021-ci ildə Sabirabad rayon prokurorluğuna rayonun Bulduq kəndi ərazisində yolun kənarında yanmış avtomobildə insan sümükləri qalıqlarının aşkar edilməsi barədə məlumat daxil olub. İlkin araşdırma zamanı müəyyən olunub ki, Sabirabad Qaragüney yolunda yanmış vəziyyətdə olan avtomobil 1980-ci il təvəllüdlü Rafət Qəniyevə məxsus olub. Avtomobildən aşkar edilmiş sümüklərin Rafət Qəniyevə məxsus olub olmamasını müəyyən etmək üçün məhkəmə tip kriminalistik və məhkəmə genetik ekspertizası təyin edilib. Aparılmış çoxsaylı araşdırma tədbirləri ilə Qəniyevin ölmədiyi, direktor olduğu Kəspiyan İnşaat MB MTK-ya məxsus Bakı şəhərində yerləşən binanın mənzillərinin satışında dələduzluq əməllərinə yol verdiyi üçün cinayət məsuliyyətindən yayınmaq məqsədi ilə qəsdən yandırılaraq içərisinə mənşəyi bilinməyən heyvan sümüyü atmaqla yanıb ölməsi görüntüsü yaratması müəyyən olunub. Sabirabad rayon prokurorluğu və rayon polis şöbəsi əməkdaşları tərəfindən aparılmış tədbirlərlə Rafət Qəniyevin olduğu yer müəyyən edilərək saxlanılıb. Əldə etdiyimiz məlumata görə Rafət Qəniyev Yasamal rayonunda yerləşən mağazalardan birinə gələrək özünə məxsus şəxsiyyət vəsiqəsi ilə televizor alarkən tutulub. Sosial şəbəkələrdə bəzi istifadəçilər iddia edir ki, güya Azərbaycan polisi dinimizi təhqir edib. Bu barədə Daxili İşlər Nazirliyinin mətbuat xidmətinin rəisi polis polkovniki Ehsan Zaidov bildirib. O, əlavə edib ki, qeyd olunan iddialar polisi qanunla müəyyən olunmuş fəaliyyətindən və xidməti vəzifəsindən çəkindirmək üçün atılan uğursuz cəhddən başqa bir şey deyil. Polis əməkdaşları əvvəllər də oxşar şər böhtan kampaniyasına tuş gəliblər. Lakin qəsdən uydurularaq yayılan belə ittihamlara məhəl qoymadan polis həmişə vətəninin və xalqının qarşısında öz xidməti vəzifəsini sədaqətlə davam etdirib. Polisin dini təhqir etməsi barədə bugünlərdə yayılan böhtan xarakterli şayiələr də yuxarıda qeyd edilən kampaniyanın tərkib hissəsidir. Lakin onlar bu dəfə müqəddəs dinimizi də öz çirkin niyyətlərinə alət etməyi hədəf görüblər. Amma bilməlidirlər ki, Azərbaycan polisi bütün dinlərə, o cümlədən mənsub olduqları müqəddəs İslam dininə, milli dəyərlərinə böyük hörmət və sayğı ilə yanaşırlar. Bu cür kampaniyaların müəllifləri, ilham vericiləri bir dəfəlik bilməlidir ki, onlar belə saxta ittihamlarla Azərbaycan polisinə heç bir təsir və təzyiq göstərə bilməzlər. Polis əməkdaşları hər zaman olduğu kimi bundan sonra da öz müqəddəs peşələrinə sadiqdirlər və heç nədən çəkinmədən xidməti vəzifələrini icra edirlər deyə xidmət rəisi vurğulayıb. Zəngəzur dəhlizi məsələsində konkret nəticə yoxdur. Ermənistan müxtəlif bəhanələrlə bu məsələni uzatmağa davam edir. Bunu müsahibəsində Azərbaycan Xarici İşlər Naziri Ceyhun Bayramov söyləyib. Bölgədə kommunikasiya əlaqəsi baxımından ən məhdud ölkə Ermənistandır. Bu səbəbdən Zəngəzur dəhlizinin həyata keçirilməsinin digər bölgə ölkələri qədər Ermənistan üçün də önəmi çoxdur deyə nazir vurğulayıb. Qarabağ alan Azərbaycan xüsusi təyinatlıları Yunanıstanı işğal etmək üçün gəldi. Türkiyədə keçirilən Efes 2022 təlimləri Yunanıstanda böyük narahatlıq yaradıb. Bunu Türkiyə ordusunun keçmiş pilotu general-leytenant Erdoğan Karakuş CNN Türkiyə açıqlamasında bildirib. O qeyd edib ki, təlimlərdə Azərbaycan, Pakistan, Qazaxıstan, Bangladeş, İtaliya, Liviya və digər dövlətlər iştirak edib. Keçmiş hərfçinin sözlərinə görə Yunanıstan mediası Azərbaycanın təlimlərdə iştirak etməsini Qarabağı alan Azərbaycan xüsusi təyinatlıları Yunanıstanı işğal etmək üçün gəldi. Türklər adaları işğal edəcək kimi əsassız fikirlərlə oxuculara çatdırıb. Karakuş bildirib ki, Yunanıstan beynəlxalq səviyyədə tanınmış müqavilələri pozaraq özü adaları işğal edib. Terora qarşı mübarizədə bizə heç kim mani olmasın. Bunu Türkiyənin Müdafiə Naziri Hulusi Akar Suriyada keçiriləcək antiterror əməliyyatı və Ukraynadan taxılın ixracı ilə bağlı jurnalistlərin suallarını cavablandırarkən bildirib. Onun sözlərinə görə terrorçu hardadırsa hədəf oradır. Anlayışı ilə
Terora qarşı mübarizə davam etdirilir. Suriyanın şimalında keçirilməsi nəzərdə tutulan antiterror əməliyyatı ilə bağlı lazımi hazırlıqlar görülür. Yeri və vaxtı çatanda lazım gələn addım atılacaq. Millətimizi 40 ildən artıqdır təqib edən terror bəlasından qurtaracaq. Bununla bağlı əzimliyik, qətiyik və buna qadirik. Bu məsələ ilə bağlı heç kim qarşımıza çıxıb bizə mani olmasın. Bizim yeganə hədəfimiz terrorçulardır, deyə Nazir vurğuluyor. Ukraynanın 20 milyondan artıq taxılını dünya bazarına çıxara bilməməsindən danışan AKAR qeyd edib ki, bir çox bölgədə insanların ərzağa ehtiyacı var. Məsələ ilə bağlı BMT, Rusiya və Ukrayna nümayəndələri ilə görüşlər davam edir, deyə o əlavə edib. Rus ordusu Svyatogorsk şəhərini ələ keçirib. Bunu Rusiya Müdafiə Naziri Sergey Shoigu bildirib. Donetsk və Lugansk Xalq Respublikalarının, Seversky, Donetsk çayının sol sahili boyunca əhəmiyyətli hissələri, o cümlədən Qırmızı Liman və Svyatogorsk şəhərləri, eləcə də 15 digər yaşayış məntəqəsi azad edilib, deyə Shoigu əlavə edib. Düşmənlə döyüşdə itirdiyimiz ərazilərlə bağlı xəbərlərdən qorxmaq lazım deyil. Bu barədə Ukrayna Prezident Ofisinin rəhbərinin müşaviri Mikhail Podolyak açıqlama verib. Bu müharibədir. Taktiki manevrlər gedir. Nə isə veririk, nə isə alırıq. Rusiyalılar çoxdur. Texnikaları çoxdur. Sözsüz ki, müharibə çox intensiv gedir. Amma elə etməliyik ki, onların müvəqqəti ələ keçirdikləri istənilən kənd ruslara böyük qan hesabına başa gəlsin və onları yormalıyıq, deyə o vurğulayıb. Podolyak peşəkar hərbçilərin döyüşdüyünü və itirilən ərazilərin mütləq Ukraynaya qayıdacağını vurğulayıb. Rusiya qoşunları Ukraynanın işğal altındakı Melitopol və Zaporojye vilayətlərinin Vasilyevski rayonunun bir hissəsindən geri çəkilirlər. Xarici agentlilərə istinadla xəbər verir ki, bu barədə Zaporojye vilayətinin qubernatoru Aleksandr Staruh yerli Zova telemarafonunun efrində danışıb. Aleksandr Staruhun sözlərinə görə bununla Rusiya ordusu ərazidə rotasiya həyata keçirir. Hazırda işğal ordusunun Xerson istiqamətində hərəkət etdiyi bildirilir. Bununla birlikdə Ukrayna ordusu Zaporojye vilayətində müdafiə xətlərinin möhkəmləndirilməsini davam etdirir. Ukrayna silahlı qüvvələrinin Zaporojye yaxınlığında istehkamlarının sayını artırdığı bildirilir. Son məlumatlara əsasən, Ukraynada 31.360 rus əskəri həlak olub. Bundan əlavə, Rusiya ordusunun 1390 tankı, 212 təyyarə və 177 helikopteri məhv edilib. İravan Mehri yolunun Ermənistanın Vayotsdzor vilayətinin ərazisindən keçən hissəsində qəza baş verib. Erməni kütləvi informasiya vasitələrində verilən məlumata görə səhər saatlarında Müdafiə Nazirliyinin balansında olan Qamaz markalı yük maşınının aşması nəticəsində 11 hərbçi müxtəlif dərəcəli xəsarət alıb. Faktla bağlı polis orqanlarında araşdırma başlayıb. Ekologiya və Təbii Sərvətlər Nazirliyinin Milli Hidrometeorologiya Xidmətindən verilən məlumata görə, iyunun 8-də Bakıda və Abşeron yarımadasında hava şəraiti dəyişkən buludlu, əsasən yağmursuz keçəcək. Mülayim şimal və qərb küləyi arabir güclənəcək. Havanın temperaturu gecə 18-20, gündüz 25-28 dərəcə, Bakıda gecə 18-20, gündüz 26-28 dərəcə isti olacaq. Atmosfer təzyiqi normadan aşağı, 758 mm civə sütunu, nisbi rütubət 50-60% olacaq. Azərbaycanın rayonlarında sabah bəzi yerlərdə şimşək çaxacağı, arabir yağış yağacağı gözlənilir. Qərb küləyi ayrı-ayrı yerlərdə arabir güclənəcək. Havanın temperaturu gecə 16-20, gündüz 30-35 dərəcə, dağlarda gecə 8-13, gündüz 17-22 dərəcə isti olacaq. Bax belə bugünlük və bu saatlıq bizdən bu qədər. Növbəti gündə görüşmək ümidi ilə hələlik.